Məhlullar bölməsi həll olan maddənin kütlə payı. 114-cü sual. Deməli, sualda həll olan maddənin kütlə payları verilib, məhlulun kütləsi verilib və bizə deyir ki, M1 üstəgəl M2 cəmini hesablayın. M1 və M2 burada uyğun olaraq həll olan maddələrin kütlələridir. Deməli, burada M1 tapmaq üçün X-də deməli, məhlul 200 gramlıq məhluldur və onun 40% həll olan maddədir. Yəni, biz 200-ün 40%-ni tapsaq, məhluldakı həll olan maddənin kütləsini taparıq. Yəni, M1 bərabər olacaq. M1 bərabərdir. 200-ün 40%-ni tapırıq. 200-ü vururuq 40-a, bölürük 100-ə. Bu da eləyəcək 80 gram. Eyni ilə M2-ni tapaq. 200 gramın 60% həll olan maddədir. Deməli, M2 bərabərdir 200-ü vururuq 60-a, bölürük 100-ə. Bu da eləyəcək 120 gram. Bizdən də M1 üstəgəl M2 cəmini soruşur. O da olacaq 80 üstəgəl 120 bərabərdir 200. Deməli, cavabımız olacaq 200. 115-ci sual. Natr mohaşın 200 gram 10% suda məhlul üçün hansılar doğrudur? Deməli, burada 200 gram 10% məhlulda baxaq görək nə qədər həll olan maddə var, yəni natr mohaş var, nə qədər su var, onu ayıraq. Deməli, 200 gram 10%. Deməli, burada 200-ün 10%-ni tapsaq, 200-ü vursaq 10-a, bölsək 100-ə. Eləyər 20. 20 gram maddə var. 20 gram natr mohaş var. Eyni ilə 200-ün yerdə qalanı, yəni 90%-i, faizlənin desək 90%-i, belə də ki, 200-ün 20 gramı həll olan maddədirsə, 200-dən 20-in çıxanda yerdə qalan maddədə su olacaq. Deməli, yazarıq ki, 200 çıxılsın 20, bərabərdir 180 gram H2O. İndi bizə deyir, hansılar doğrudur? Deyir, 1 mol natr mohaş var. Deməli, natr mohaşın nisbi molekul kütləsini hesablasaq. Mr natr mohaş bərabər. Natrium 23, oksigen 16, hidrogen 1, cəmi eləyəcək 40. Biz nə qədər natr mohaş tapmışıq məhulda? 20 gram. Amma normalda natr mohaşın 1 molu 40 gramdır. Yəni, 1 mol natr mohaş var ifadəsi yanlış olacaq. Əgər 40 gram olsaydı, 1 mol olardı. Bu 0,5 moldur, yarısıdır yəni. Sonra 10 mol su var. Gən suyu da mola çevirək. Deməli, suyun normalda emiri, emir H2O 18-dir. Bizim də 180 gram suyumuz var. 180-i bölək 18-ə edəcək 10 mol. Aha, deməli, 10 mol su var. Doğru ifadədir. İkini götürürük. Üçüncü də deyir, 20 gram natr mohaş var. Bəli, biz 20 gram natr mohaş tapmışıq burada. Üç də doğrudur. Deməli, dördüncüdə deyir ki, 110 ena elektron var, sonra deyir 20 ena elektron var. Gəlin elektronları hesablayaq. Deməli, 20 gram natr mohaşı əvvəlcə molu çevirsək, dedik ki, 40 gram 1 moldursa, 20 gram olacaq 0,5 mol. Deməli, bizim 0,5 mol natrium OH-ımız var, 10 molda H2O-muz var. İndi gəlin elektronları hesablayaq. Elektronları uyğun olaraq sıra nömrələrin indeksinə vuracaq, axarda da moluna vuraq. Deməli, natrium OH-da natrium 11, deməli 0,5-i vururam, mürtərzədə 11, üstəgəl oksigen 8, hidrogendə 1. Neçə edəcək? 20. Deməli, eləyəcək 0,5 vurulsun 20, bu da eləyir 10. Deməli, 10 ENA sayda bu natrium OH-dadır. İndi keçək H2O-da da hesablayaq. H2O-da da 10 molu, onu vurarıq. H2O-nun elektron sayına hidrogen 1-dir, 2 vuranda olacaq ki, oksigen də 8. Yəni 10, 10 vurulsun 10, bu da eləyəcək 100. Deməli, 100 ENA sayda da elektron H2O-da var. Deməli, 100-ün də üstünə gəlsək onu, hər ikisində ümumilikdə eləyəcək 110. Deməli, 110 ENA sayda ümumilikdə elektron olar. Yəni, dördüncü ifadə də doğrudur. Onda beşinci ifadə yanlış olacaq. Cavab olacaq 2, 3, 4. Eyni ilə 116-cı sual da belədir. Deməli, burada da 400 gram 10% məhluldursa, 400-ün 10%-ni tapsaq, eləyəcək 40. Deməli, burada 40 gram
natrium OH var. Bu arada mola çevirək. Natrium OH-un bayaq dedik ki, MR-i 40-dır. Elə 40 gram natrium OH 1 mol deməkdir. Onda 400-dən 40 gram natrium OH-dırsa, 400-dən çıxarıq, ümumi məhluldan, həll olunan maddədən çıxarıq 40 gramı. Yerdə də 360 gram H2O qalar. Bunu mola çevirsək, 360-ı bölərik H2O-nun MR-inə 18-ə, eləyər 20 mol. Deməli, 20 molda H2O var. Deməli, biri 1 mol oldu, biri də 20 mol oldu. Hə, indi bizə deyir, 20 mol su var, yanlış, bu dəfə deyir, doğru deyil. 20 mol su var, bu doğru ifadədir. Biz götürmürük. Bir doğrudur. 2 mol natrium OH var, 40 gram natrium OH dedik, 1 moldur. Yanlış ifadədir, yanlışları götürəcək. Sonra 20 na elektron var, yəni elektron hesablayaq. Natrium OH-da dedik, deməli, natrium sıra nömrəsi 11-dir. Oksigen 8, hidrogen 1. Ümumilikdə eləyəcək 20. Və 1 mol olduğuna görə elə 20 na sayda natrium OH-da elektron olacaq. Bu tək natrium OH-dadır. Hələ H2O-da da var. H2O-da da hidrogen kütləsi 2, sıra nömrəsi 1-dir. İndeksini 2 vuranda 2, oksigendə 8. Ümumilikdə 10 elektron olacaq, amma 20 mol olduğuna görə 20-ni də vururuq ona. Eləyəcək 200 na. 20 na 200 na. Ümumilikdə olacaq 220 na. Onda 220 na elektron var 4-cü ifadə doğrudur, amma 3-cü ifadə yanlışdır. Sonra 5-ci 80 gram natrium OH var, yanlışdır. Çünki dedik 40 gram natrium OH var, 5 də yanlışdır. Yanlış cavablarımız 2, 3, 5 olacaq. 117-ci sual. Su buxarlandırıldıqdan sonra müəyyən temperaturda qabda yalnız doymuş məhlul olarsa, hansı ifadələr doğrudur? Baxırıq ki, qabda 300 gram 16% duz məhlulu vardır. Deməli, əvvəlcə görə 316% nə qədər eləyir? Yəni, məhlulda nə qədər duz var? Deməli, 117. 316%-ni taparıq, vurarıq 16-ya bölərik 100-ə. 48 gram duz. 48 gram duz var. İndi bizə deyir ki, indi hansı ifadələr doğrudur? Həll olma əmsalına söhbət gedir. Onda ümumi suyu da bir dənə tapaq. Deməli, normalda 300-ün əvvəlcə məhlulun içərisində 48 gramı duz uydusa, M su da olacaq. M su 1 yazıram, çünki sonradan buxarlanma baş verəcək. M su da olacaq 300-dən tapdığımız duzun kütləsini çıxırıq 48-in. Eləyəcək 252. 252 gramda su var. Hələ ilkin məhlulda, yəni qabın içərisində. İndi nə baş verib? 60 gram su buxarlanıb. Onda M su 2 bərabər olacaq. 252-dən çıxaq 60-ın. Bərabər olacaq 192. Deməli, 192 gram su qaldı məhlulda. Amma duz dəyişməyəcək ki, sadəcə su buxarlanır. Duzun kütləsi olduğu kimi qalır. Yəni, 48 gram duz var məhlulda. İndi həmin temperaturda duzun həll olma əmsalı deyil, 200-dür. Baxaq, görək, doğrudur mu? Həll olma əmsalı necə hesablayaraq? KH bərabərdir. Sürətdə həll olan maddənin kütləsi, məxrəzdə suyun kütləsi, vurulsun 1000-ə. Sürətdə həll olan maddə 48-dir. Məxrəzdə su artıq 192 qalıbdır məhlulda. 60 gram buxarlanandan sonra məxrəzdə 192 olsun 1000-ə. Deməli 48-i yıxsaq getsə məxrəzdə qalacaq 4. 1000-i də 4-ə böləndə eləyəcək 250. Birinci ifadə yanlış olacaq. Çünki həll olma əmsalı 200-dür deyir. Bir yanlışdır. Sonra, doymuş məhlulda duzun kütlə payı 20%-dir. Gəlin indi duzun kütlə payını tapaq. Doymuş məhlul deyəndə, yəni 60 gram su çıxandan sonra məhlulun kütləsi nə qədər olar? 300-üdür. 60-ı da çıxsa, mən burada yazaram ki, M məhlul 2 bərabərdir. 300-dən 60-ın çıxanda artıq 240 gram duz qalıbdır məhlulda. Amma duz nə qədər, ümumiyyətlə, 240 gram məhlul qalıb. Yəni. Bəs maddə nə qədərdir M həll olan? M həll olan maddə bərabərdir. Elə 48 bayaq tapdığımız. Duz dəyişmir ki, su buxarlananda. Amma məhlul 300-dür, 60-ı getdi. Oldu məhlulun kütləsi 240. İndi gəlin, omeqanı hesablayaq. Omeqa bərabərdir. Sürətdə həll olan maddə, yəni 48. Məxrəzi ümumi məhlul. Su buxarlanan sonra yerdə qalan doymuş məhlul, yəni 240. Vurulsun 100%-ə. Deməli, buradan da sıfırların biri geçsək, 48-i 24-ə böləndə eləyəcək ki, sıfıra da, ona da vuranda olacaq 20. Deməli, 20%-dir kütlə payı. İkinci ifadə doğru olacaq. Üçdə deyir, doymuş məhlulda 48 gram duz var, bəli, doğrudur. Doymuş məhlulda 224 gram su var, doymuş məhlulda suyumuz deməli,
Ne kadar kaldı bayağı dedi ki 252 idi. Burada yazmış 252 idi. 60 gram su buharlandan sonra 192 gram su kalır. Onda yanlış faydalanacak 4. Cevabımız olacak 2, 3. 118. sual. 118. sualda da eyni de bayağı şey kimidir. 200 gram 16% öz məhuldu. 216%'ini tapsa, dedik de M məhlul 1 bərabərdir 200. Bunun için de 16%'ini tapsa, M2 həll olmadı. M2'ni işarə. M2 bərabərdir 200 vuruq 16'ya bölürük 100'ə eləyəcək 32 gram. M su 1 yazıram. Yəni 200'ün 32 gramı həll olmadı desə, 200'dən de 32'ni çıxarıq. Yerdə nə qalar? 168. 168 gram da su var. Deməli bu ilk məhuldadır. İndi 40 gram su buxarlandı. Artıq yazacağım M su 2 bərabərdir. 168'dən 40 gramı gedəcək. Qalacaq 128 gram su. İndi doymuş məhuldadır. Hansı faydalar doğrudur? Doymuş məhulda 32 gram duz var. Bəli 32 gram tapmışıq bizdə duzun kütləsi bir doğrudur. Həmin temperaturda duzun həll olma əmsalı 200'dür. İndi gəlin KH hesablayaq. KH bərabərdir. Sürətli həll olan maddi 32. Məxrəzi buxarlanandan sonra yerdə qalan su. Doymuş məhulda su nə qədər qalıb? 128. Məxrəzdə 128. Vurulsun 1000'ə. 32 ilə 128 yıxsar yerdə məxrəzdə qalır 4. 1000 də 4'ə böləndə eləyəcək 250. Deməli burada ikinci ifadə yanlış olacaq. Çünki 200 verib bizə. 250 almışıq biz. Sonra üçüncü ifadədir. Doymuş məhulda 144 gram su var. M su 2 nə qədər yazmışam mən? Yazmışam 128. Deməli 40 gram su buxarlandı. Sonra 128 gram su qalıb. 144 gram deyil. 3 yanlış olacaq. 4-də deyir doymuş məhulda duzun kütlə payı 20%-dir. İndi gəlin omeqanı hesablayaq. Yeni omeqanı. Deməli omeqa bərabər olacaq. Sürəti həll olan maddə 32. Məxrəcdə artıq ikinci məhul. Yəni məhulumuz 200 idi. Mən burada yazıram ki, M məhlul, fərqli rəyinə yazıq, M məhlul 2, bərabər 200-üdür. 40 gram gedəndə məhlul nə qədər olar? 200-dən 40-ın çıxarıq, 160. Yəni 40 gram su baxırıq ki, şəkildə buxarlanıb gedir də olacaq 160. Onda məhlulumuz olacaq məxrəzdə 160, vurulsun 100%-ə. Deməli, sıfırların bilgisi 36, 2 bu da eləyəcək 20%. Bəli, 4-cü ifadə doğru olacaq. Cavabımız olacaq 1, 4. Keçək 119-cu suala. 119-cu sualda deyir, tərkibində B qram su olan M qram məhulla müəyyən qədər su əlavə edərək tərkibində C qram su olan məhul alınmışdır. Əgər C çıxılsın B bərabər də M olarsa, hansı ifadələr doğrudur? Burada deməli, yerinə rəqəm qoymaqla rahat hesablamaq olar. Yəni, normal ədədlər qoyaq. B qram su olan M qram məhlul. Gəlin, məhlulu götürək 100. Deməli, 119-cu sual. Götürək məhlulun kütləsini, M-i götürək 100 qram. B qram su olan deyir. Tərkibində 80 qram da su olsun, B də olsun 80. Onda M həll olan maddə, yəni M qismimiz nə qədər olar? Deməli, 100-dən çıxarıq 80-i, eləyər 20 qram. 20 qramda həll olan maddə var. İndi bizə belə bir münasibət verib ki, deyir, C çıxılsın B bərabərdə M olarsa. Yəni, C çıxılsın B 80-dir yerinə qoyaq 80, bərabərdə M, yəni 100 olarsa. C-miz nə qədər olar? 100-ün üstünə 80 gələr, 180. İndi bizə şərtdə deyir ki, C qram su, su olan məhul alınmışdır. Deməli, müəyyən qədər su əlavə olunur. Əvvəlcə 100 qramlıq məhluydu. 80 qramı suydu, 20 qram da həll olan maddə idi. İndi müəyyən qədər su gələndən sonra suyumuz olub 180. Bayaq suyumuz 80 idi, indi olub 180. İndi deyir, hansı faydalar doğrudur? Məhulun qatılığı 2 dəfə azalmışdır. Baxaq. Deməli, məhlumuz bayaq qatılığı nə qədər olardı? Həll olan maddəmiz 20, məhlumuz da 100 isə omega 1-miz deməli omega 1-miz olardı 20 bölünsün. Məhlulun kütləsi 100 vurulsun 100%-ə. Bu da eləyərdi 20%. İndi gəlin omega 2-ni hesablayaq. İndi həll olan maddə dəyişmir əlbəttə ki. Məhlul su əlavə olunsa həll olan maddə yenə 20 qalacaq. Amma məhlumuz bayaq belə deyək də
Suyumuz 80 idi, halon maddemiz 20 idi, məhlul 100 idi. İndi bizim suyumuz 80 idi, suyumuz 180 idi, halon maddemiz 20 idi. Yəni 180 ilə 20-nin cəmidi məhlul. Bunu da vuraq 100-ə. Yəni məxrəc eləyəcək 200. Məxrəc 200 eləyəndə cavabımız burada 10% alınacaq. Deməli, əvvəl 20% idi, indi oldu 10%. Nəyə nədir? Faizi qatılıq 2 dəfə azaldı. Məhlulun qatılıq 2 dəfə azalmışdı ifadəsi doğru olacaq. Biri doğru götürürük. İkinci də məhuldakı suyun kütləsi 2 dəfə artmışdır. Su bayaq 80 idi. 80. İndi olub 180. 2 dəfə artıb. Xeyr, 80 2 dəfə artsa olardı 160. Onda ikinci ifadə yanlışdır. Üçüncü ifadə deyir, məhulun kütləsi 2 dəfə artmışdır. Deməli, məhul bayaq 100 idi. İndi isə məxrəcdə bayaq amiqada nə yazdım? 180 ilə 20 cəmi. Bizim suyumuz 180-də, halon maddəmiz 20, məhul artıq 200-dür. Bəli, onda bayaq 100 idi, 200-dür. Deməli, məhlulun kütləsi nə edib? 2 dəfə artıb. Onda 3 də doğru olacaq. Yəni, bayaq məhlulun 100 idi, 80-dən 20-nin cəmi idi. 20 qram maddə idi, 80 qram su idi. İndi 180 qram su var, 20 qram maddə, məhlul 200-dür. Yəni, 2 dəfə artıb. 4-cü ifadə edir, məhlulda halon maddələrin kütləsi 3 dəfə azalıb. Halon maddənin kütləsi niyə dəyişsin ki? Məhlula sadəcə su əlavə olunubdur. Halon maddənin kütləsi olduğu kimi qalır. Ona görə 4-cü ifadə yanlışdır. Doğru cavabımız olacaq 1, 3. 120-ci sual. Bərabər kütləli 10% və 50% kalium OH məhullarının qarışdırılmasından alınan məhulda kalium hidroksidin kütlə payını hesablayın. Deməli, əgər bərabər kütləlisə, deməli, yadınızda qalsın. Bəzən sözdən deyə bilər bərabər kütləli, bəzən deyər hər hansı bir qiymət verər. Məsəl üçün deyər 50 qram 10% və 50 qram 50%, yəni məhlul görər ki, eynidir. Yəni bir sözlə, kütlələr bərabərdirsə məhlulların kütlələri, onda yekun qarışdırılandan sonra alınan məhlulun kütlə payını tapmaq üçün biz o faizlərin kütlə payına ədədi ortasını taparıq. Ədəd ortasını taparıq. Yəni onunla 50-nin ədəd ortasını tapacaq biz. Yəni burada omega son bərabər olacaq 10 üstə gəl 50. Yəni toplayıb 2-yə bölürük də. Bölünsün 2. Əgər kütlə bərabərsə belə edirik. Toplayıb bölürük sayına. 10 üstə gəl 50 eləyəcək 60. 60-da 2-yə böləndə eləyəcək 30%. Deməli 120-ci sualda cavabımız olacaq 30. Eyni ilə 121-ci sualda necə olar? Yenə bərabər kütləli deyirsə, yenə omega son bərabər olacaq. 20 üstə gəl 30, bölünsün 2. Yəni 50-ni böləndə 2 eləyəcək 25%. Deməli, cavabımız olar 25. 122-ci suala baxaq. 400 qram 40%-li doymuş məhlulu soyutduqda, deməli 122-ci sual. 400 qram 40%-li. Əvvəlcə görək, deməli, M məhlul 400 qramdır. M2-s həll olan maddə 400-ün 40%-ni tapaq. 400 vuraq 40-a, bölək 100-ə. Eləyəcək 160 qram. 160 qram M2 həll olan maddədir. Yəni M2-sə işarə edirəm. Həll olan maddəmiz 160 qramdır. İndi deyir, doymuş məhlulu soyutduqda məhlulda duzun yarısı çökdü. Mən bura MX1 yazıram. Yəni əvvəlcə 160 idi. İndi yazıram MX2 bərabərdir. 160-ın yarısı çökübdüsə, yəni 160-dan onun yarısını çıxaq. Yəni 80-i. Yerdə qalar 80. 80 qram duz var artıq bizim məhlulumuzun. Yarısı çökübdür. İndi alınan məhulda duzun kütlə payını müəyyəndir. Onu mən M məhluluna da 1 yazıram indeksinə. Çünki bizim yeni bir məhlulumuz olacaq. M məhlul 2 olacaq. Həmin o 400 qramlıq məhlul elə 400 qalmadı ki, o çökən duz məhuldan da ayrıldı da. Deməli 400-dən 80-i çıxaraq bizim artıq məhlulumuz olacaq 320. İndi yeni alınan duz məhlulun kütlə payını tapaq. Omega bərabər sürətdə həll olan maddənin kütləsi, yəni çökəndən sonra yerdə qalan 80. Məxrəci ümumi məhlulun kütləsi, yəni 400 idi 80 gedəndən sonra yerdə qalan 320. Vurulsun 100%. Burdan da 80 ilə 320 xisar getsə məxrəcdə qalar 4. 100 ilə 4-ə böləndə eləyəcək 25%. Deməli cavabımız olacaq 25%. 123-cü sual. X-i hesablayın. X burada nədir? Baxırıq ki, birinci məhluluna ikinci məhlul qarışdırılıb. Yekunda 16% natrium OH məhlulu alınıbdır. Məhlulların qarışdırılmasına aid düstur var. Yəni, o düsturla hesablayacaq biz. Düstur necədir? Omega son bərabərdir.
M1 omega 1 üstə gəl M2 omega 2 məxrəcdə də məhullarının küllərinin cəmi. M1 üstə gəl M2. Burada deməli M1 200-dür. M1 omega 1 10% üstlərinə qeyd edirəm. M2 300-dür. Omega 2 x%-dir. Yekunda alınıb 16%, yəni omega son. İndi qoyaq yerinə. Yekunda alınanda da qarşılığından sonra 16 alınır. İndi yerinə qoysaq yazarıq 16 bərabərdir omega sonun yerinə. M1 omega 1, yəni 200 vurulsun üstlərinə qeyd eləmişəm. Bunları bir-birinə vuraq. 200 vurulsun 10, indi deyə-deyə yazıram. Amma artıq vurulmuş vəziyyətdə yazarsam. 200 ona vuranda 2000. 2000 üstə gəl. 300 vurulsun 200, yəni 302. Məxrəzdə də M-lərin cəmidir. Yəni M1 ilə M2-nin cəmi. Yəni 200 ilə 300-ün cəmi 500. İndi 500-ü 16-nı vuraraq məxrəcə. 16-nı 5-ə vuranda 80. Yanında da 2 0 oldu 8000. Bərabərdir 2000 üstə gəl 300x-ə. Burdan da 300x bərabər olacaq. 8000-dən 2000-in çıxanda 6000. X də bərabər olacaq 20-yə. Deməli, burada cavabımız olacaq 20. 123-cü sualın cavabı. 124-cü sualda yenə eyni ilə bu düsturlandı. Düsturu təkrar yazmıram. Elə burada var. Deməli, bu hissəni silin. Deməli, yenə burada qeyd edək bir dənə. M1-imiz 400-dür, omega-1-imiz 20-dir, M2-imiz 200-dür, omega-2-imiz x-dir. Bu da omega sondur. 30%, yekunda 30% məhlul alınıb. Deməli, burada biz yazarıq ki, omega sonun yerinə nə yazarıq? 30. Yazarıq ki, 30 bərabərdir. 30 bərabərdir. M1 omega 1, yəni 400 vuraraq 20-yə. Eləyər 8000. Üstə gəl. 200 vuraraq x-ə olar 200x. Məxrəcdə də 400 ilə 200-ün cəmi, yəni 600. Yenə 30 vuraraq məxrəcə eləyər 18000. Bərabərdir 8000. Üstə gəl 200x. Buradan da 200x bərabər olacaq. 18000 ilə 8000-in çıxanda 10000. X də bərabərdir. Eləyəcək 50. Deməli, burada da cavabımız olacaq 50. Deməli, 50%-dir. İkinci məhlulun, yəni faizi 50%-imiş. 125-ci sual. 125-ci sualda deyir, 1 mol spirtin 7 mol suda həll edilməsindən 37%-li məhlul alınmışsa, spirtin iç molekul kütləsini hesablayın. 7 mol su deyəndə, gəlin görək suyumuz nə qədərdir? M su bərabərdir. 7-ni vuraq suyun nisbi molekul kütləsinə, yəni 18-ə. Neçə eləyəcək? 70, üstündə 56, 126. Deməli, 126 qram bizim suyumuz var. 1 mol spirt. M2 məlum deyil. Elə x götürək. M2-imiz olsun x. Axırda omega-da olubdur 37%. Deyir, spirtin nisbi molekul kütləsini hesablayın. Hə, indi bunu necə yazarıq? Düsturda da yerinə qoymaq olar, tənasübdən də tapmaq olar. Düsturda belə qoyarıq ki, yerinə yazarıq. O, omega, düstur belə deyil. Omega bərabərdir, mx bölünsün. Mx üstə gəl, m su, yəni duzan suyun cəmi vurulsun 100%. Yəni 37 bərabərdir, mx-imiz x-dir, x bölünsün, x üstə gəl, 126 vurulsun 100-ə. Belə də yazmaq olar. Və yaxud tənasüblə də yazmaq olar. Belə yazanda biraz hesablama yoracaq bizi. Yəni, bu qayda ilə davam edib x-i tapsaz, buradan alarsınız x-i. Yəni, nə alsanız cavabınız odur. Elə 1 mol spirtin nisbi molekul kütləsi deyirsən, o zaman 1 mol idi da. Hə, bu da elə aldığımız cavab olacaq. Tənasüblə necə yazaraq? Tənasüblə 37% deməli, burada nəyi göstərir? Spirtin faizdir, həll olan maddən faizdir. Onda suyun faizi nə qədər olar? Deməli, deməli, olacaq, yazıram ki, maddə 37%. Onda su yerdə qalan 100-dən 37-ni çıxarıq. Eləyə neçə? 63%. 63%-i suyundur. İndi biz burada suyun kütləsini hesabladıq. Dedik ki, 7 mol H2O 126 qram eləyir. Yəni, 7-ni 18-ə vuranda 126 eləmişdir mi? Aha, 126. İndi suyun faizi 63%. Belə tənasib quraraq ki, 63%-ə 126-dır.
Bəs 37 faizə nə qədər olar? Buna da ikiz. 37 faizdə həllo maddən faizdə buna nə qədər üçlü uyğun gələr? İkiz. Buradan x bərabər olacaq. Deməli, məxrəcə düşəcək 60-100. Sürətdə də 37 vurulsun 126. 126 ilə 63 çıxsa geçsə qalar 2. 37 ilə 2 vuranda 74 eləyər. Deməli, cavabımız olur 74. İndi bir dənə baxın hər iki sual. Belə tənasüblə məncə daha rahatdır həll eləmə, hesablamaya görə. Belə də ki, düsturda, asandır da, yəni düsturda qoyuruq yerinə. Sadəcə biraz burada hesablama biraz yorucudur. Deməli, cavabımız olacaq 125-ci sualda 74. Yəni, göstərilən faiz həmişə həll olunan maddənin faizi olur. 100-dən də həll olunan maddənin faizini çıxanda yerdə qalan faizi suyun olur. Yəni, suyun kütləsini ona uyğunlaşdıra bilərik. Keçək 126-cı suala. Deməli, 126-cı sualda. Deyir, 40 qram SO3-ü 60 qram suda həll etdikdə neçə faizli sulfat turşusu məhlulu alınır? SO3 bildiyimiz kimi suyun reaksiyaya girəcək, sulfat turşusu alınacaq. Yəni, SO3 burada həll olunan maddə deyil. Yəni, məhulda olduğu kimi qalmır. Su ilə birləşir və sulfat turşusuna çevrilir. Onda reaksiyanı yazaq. Yazarıq ki, SO3 üstə gəl H2O alınır H2SO4. Nə qədər SO3 var? 40 qram üzərinə qeyd edək. Özünün nitrit molekul kütləsi nə qədərdir? 80. Əmsala ehtiyac yoxdur bu reaksiyada. İndi alınan sulfat turşusu artıq bizim həll olan maddəmiz SO3 yox, sulfat turşusu olacaq. Yəni mən sulfat turşusunun üzərinə yazıram MX. Həll olan maddənin MX-nə işarə edirik. Altdan da özünün nitrit molekul kütləsi 98. Buradan 40-a MX desə 80-ə 98. MX nəyə bərabər olar? 40 vurarıq 98-ə bölərik 80-ə. Məxrəcə 2 qalar. Bu da eləyər 49. Deməli həll olan maddəmiz 49-dur. İndi gəlin məhlulu hesablayaq. Burada özə fərqlilik var. Məhlulu hesablayanda biz burada normalda deyirik ki, həll olunan maddənin suyun cəmi məhlulun kütləsini verir. Burada məhlul ilk başda nə ilə qarışdırılıb? 40 qram SO3, 60 qram su ilə. Məhlul elə onların cəmidir. Yəni ilk məhlul, yəni 40 ilə 160-ın cəmi məhlul o qədərdir, yəni. Sonradan düzdür, sulfat turşusuna çevrilib həll olunan maddə. Kütlədə dəyişiklik olub. Artıq 40 yox, bizim həll olunan maddəmiz 49-dur. Amma yəni biz durub 49 ilə suyun kütləsini 160-ı toplamırıq. 40 ilə 160-ı toplayırıq. Əgər ola bilər ki, reaksiyada qaz halında maddə əmələ gəlsə, çöküntü əmələ gəlsə, bunların kütlələrini də çıxardıq bu topladığımızdan. Amma xeyr, bizim reaksiyamızda yalnız həll olunan maddə əmələ gəldi. Rəqli qaz halında çöküntü maddələr əmələ gəlmədi. Onda bizim məhlulumuzun kütləsi M məhlul nəyə bərabər olacaq? Bir sözlə 40 ilə 160-ın cəminə. Yəni 200-ə. İndi gəlin, omeqanı hesablayaq. Omeqa bərabərdir. Sürətdə həll olan maddə, yəni dedik 49-dur. Məxrəci ümumi kütlə, məhlulun kütləsi, yəni 200. Vurulsun 100%. 100-lər geçsə, 49-u da 2-yə böləndə eləyəcək 24,5. 24,5. Deməli, 126-cı sualın cavabı 24,5 olacaq. 127-ci suala baxaq. 127-ci sualda verir. 400 qram 10% natrium OH məhluluna neçə qram 40% natrium OH məhlulu əlavə etmək lazımdır ki, 30% məhlul alınsın. Yenə məhlulların qarışdırılması düsturuna aiddir. Yəni burada M1 400-dür, omega 1 də 10%-dir. Neçə qram 40% deyir? Yəni neçə qramımız M2-miz məhçuldur, onu tapmalıyıq. Amma omega 2-miz 40%-dir. Yeşunda da 30% məhlul, yəni omega sonumuzdur bu 30. İndi düsturumuz necə idi? Düstur bir dənə qeyd eləyək. Omega son bərabərdir. M1, omega 1 üstə gəl, M2, omega 2. Məxrəzi M1 üstə gəl, M2. Qoyaq yerinə. Yəni 30% almaq üçün 30 bərabərdir. M1, omega 1, yəni 400 vurarıq, ona eləyər 4000. Üstə gəl M2 omega 2, M2 məlum deyil, amma omega 2 40-dır, yəni 40 M2 yazarıq. Məxrəcdə də M1 ilə M2-nin cəmi, yəni 400 ilə M2 ilə M2-dir. 400 ilə M2-nin cəmi. Deməli, sürətdə olacaq 4000, üstə gəl 40 M2, bərabərdə 30-u vurarıq məxrəcə. 12000, üstə gəl 30 M2. İndi gəlin 40 M2-dən 30 M2-nin çıxanda 10 M2 qalacaq. 12 minlə 4 min çıxanda 8 min.
Buradan da M2 beraber olacaq 800'ə. Deməli cavabımız olacaq 800. 127-ci sualda. 128-ci suala baxaq. Burada deyir ki, x gram 50% məhlul, üzərinə su gəlib. Nə qədər su gəlib demir. Ümumiyyətlə, üzərinə su gələndən sonra məhlul olub 250 gram 20%-li. Və deyir ki, ilki məhlulun kütləsini soruşur da, yəni x-i. İndi bizdən nə qədər su gəldiyini soruşsaydı, hə, düsturda qoyardıq yerinə, M1 omega 1 isə M2 omega 2 məxrəc elmlərin cəmi, nə qədər maddə gəldiyini soruşsaydı, yenə elə olardı. Bizdən ilki məhlul bir də alınıb, yekun məhlul, ilki məhluldakı, ilki məhlulun yəni kütləsini soruşur. Belə bir asılılıq var, belə bir düstur var ki, yəni M1 omega 1 bərabərdir M2 omega 2. Yəni məhlula maddə müdaxil olunsa da, su əlavə olunar, su buxarlanar, maddə əlavə olunar, maddə çökdürülür, yenə də ilki məhlulun kütləsinin faizinə hasili alınma məhlulun kütləsinin faizinin hasilinə bərabər olmalıdır. Yəni burada M1-imiz 200, omega 1-imiz 50, sonra M2-imiz 250, omega 2-imiz 20. Yəni bu hasil bu hasilə bərabər olmalıdır. Onda onlar 50 kiz. Bərabərdir 250 vurulsun 20. Yəni 50 kiz bərabərdir 5000-ə. X də bərabər olacaq 100-ə. Deməli cavabımız olacaq 128-ci sualda 100. 129-cu sual. 129-cu sualda deyir. 300 gram 40% kalium hidroksid məhlulu hazırlamaq üçün qələbi neçə mol suda tam həll edilməlidir. Yəni bir sözlə nəyi soruşur bizdən? Nə demək istəyir? Demək istəyir ki, məhlulda neçə mol su var? Yəni onu soruşur. Yəni qələbi burada kalium hidroksiddir. Neçə mol suda həll edilməlidir? Yəni nə qədər suya ehtiyac var? Məhlul nə qədər su olmalıdır? Yəni biz burada 300-ün 40%-ni tapsaq, həll olan maddəni taparıq. Yəni, suyun faizi nə qədər olar? Həll olan maddənin faizi 40-sa, suyun faizi nə qədərdir? O da olacaq 60%. Yəni, biz birbaşa 300-ün elə 60%-ni tapsaq, suyun kütləsini tapmış olarıq. 300 vurur 60-a, belə 100-ə. Eləyəcək 180 qram su. 180 qram su neçə mol deməkdir? 180-i suyun nisbi molekul kütləsini 18-ə bölsək, eləyəcək 10 mol su. 10 mol H2O. Deməli, cavabımız olacaq 10. Ya da necə, başqa nə cür eləyə bilərik? Yəni, bu daha bir mərhələ, elə bir qısa yazdıq da. Yəni, 300-ün 40%-ni taparıq. Eləyər nə qədər? 120. Deyərə 120 qram burada kalium OH var. Onda 300-dən də 120-ni çıxarıq. Yerdə də nə qalar? 180 qram da su var. Yəni, belə deləmək olar. Ya da birbaşa elə 300-ün 60%-ni tapaq da. Yerdə qalan faiz onsa suyun faizidir. Sonra 130-cu suala keçək. Deməli, burada 130-cu sualda bizə deyir ki, 900 qram suda deməli M su bərabərdə 900. Neçə litr metanol həll etmək lazımdır ki, 40% formalin alınsın? Metanol burada həll olan maddədir. Əvvəlcə həll olan maddəni litrdən qabaq biz qramdan tapaq, sonra litrə çevirərik. Yəni omegada 40%-dir. 40% burada həll olan maddədir. Yazıram həll olan. Bəs həll edicinin faizi nə qədər olar? Yəni, burada suyun faizi nə qədər olar? 100-dən də çıxaraq 40-ı, bayaq dediyim kimi qısa yusulun eləyətdə. Bu da olar 60%. Bu da suyun faizi. Suyun ayrılan tutduğu faizdə, yəni məhulda. İndi belə bir tənasib quraq. Su dedik 60%-dir və şərtdə də verib ki, 900 qram su var. Yazarıq 60%-ə 900 qram uyğundur. Həll olan maddəmiz 40%-dir. 40% nə qədər maddə olar? Həll olan maddə. Elə mix yazıram. Buradan mix-i tapsaq, sıfırları ata bilərik. Hətta, yəni belə deyək də, bunları 20-yə xəsar aparsaq, 20-yə, ümumiyyətlə 20-yə xəsar gəlsək, burada qalar 2, burada qalar 3. Mix-də bərabər olar. Məxrəcdə 3, sürətdə də 2 vurulsun 900. 900-ü də 3-ə böləndə 300, 300-ü də 2-yə vuranda eləyər 600. Deməli, 600 qram həll olan maddəniz var. Amma bizdən cavab o deyil, çünki neçə litr metanol deyir. Metanolun kütləsi 600 qramdır. Litrə çevirək. Metanol da HCOH-dır. Baxırıq, kütləsi 30-dur. Normalda 1 molun kütləsi 30-dur. Yəni, 30 qram, belə bir tənasib qurarıq ki, 30 qram
22,4 litre yoğundur. Normalde emerin tuttuğu həcm 22,4 litredir. Bəs 600 gram nə qədər həcmə yoğun gələr? 200. Buradan x eləyəcək. 20 dəfə artıq. 22,4-ü 20-yə vuraq. 448 eləyəcək. Deməli cavabımız olacaq 448. 131-ci suala baxaq. Deməli burada A qram 4% natri hidroksid məhuldur. Bir də A qram X% natri hidroksid məhuldur. Ortada tıxac var. Deyir, tıxac götürüldükdə 8% məhul alınırsa X-i hesablayın. Yəni bu məhullar bir-birinə qarışsa omegason olar 8%. Və A qram, A qram. Bayaq nə dedim? Yəni, bayaq məsələnin birində dedim ki, bərabər kütləli deyəndə və yaxud özü deyər məsəl üçün ikisi 50 qram, 50 qram, nə bilim. Burada A qram, A qram. Yəni, görür ki, kütlələr bərabərdir, məhulların kütləsi. Əgər məhulların kütlələri bərabərdirsə, omegasonu hesablayanda götürülən faizlərin ədəd ortasıdır omegason. Yəni, burada omegason bərabərdir 4 ilə x-in cəminin yarısına. Omegason da bizə 8 verir. Baxın, 8 bərabərdir. 4 üstə gəl x bölünsün. Yəni, bunların ədədi ortası eləməlidir bu 8. Buradan da 4 üstə gəl x bərabər olacaq. 8-i 2 vuranda 16. X də bərabər olacaq. 16-dan 4-ün çıxanda 12. Deməli, cavabımız olacaq 12. Eyninə. İndi 132-ci sualda belə həll eləyək. Burada da 6% olubsa yekun. Deməli, 132-də. Birbaşa yazaraq 6 bərabərdir 4 üstə gəl x bölünsün 2. 4 üstə gəl x də bərabər olacaq 12, x də bərabər olacaq 8-ə. Deməli, burada da cavabımız olacaq 8. 133-cü suala baxaq. Burada nə yazıb? Deyir, məhulda mis SO4-ün kütlə payını hesablayan. Şəkildə də nə görürük? 150 ml su var. Üzərinə 50 qram mis SO4 rorusun 5 molekulusu, mis kuborosu gəlir kristal hidratlı da. Deməli, biz bilirik ki, kristal hidratın tərkibi tuz və sudan ibarətdir. İndi mis SO4-ün kütlə payını hesablayın deyir. Hal-hazırda mən durub həll olan maddəni 50 qram götürə bilmərəm. Baxa, 50 qram içində təkcə mis SO4 deyil, yəni su da var. Görək, bəs mis SO4 özü nə qədərdir imin 50 qram içində? Onun üçün biz nəyini yazıq? Tənasib quracaq. Normalda mis SO4 rorusun 5H2O-nun kütləsi 250-dir. Və onun içində mis SO4-ün uyğun kütləsi 160-dır. Belə bir tənasib quraraq ki, deməli, 250 olanda bu kristal hidrat içində 160 qram duz olur. Bəs indi bizə verib 50 qram. 50 qram içində nə qədər duz olar? X. Elə MX yazıram. Yəni, həll olan maddəmizdir bu tapdığımız. MX də bərabər olacaq. 50 yıxsar aparsa 1, 5 qalar. MX də 160-ı 5-ə böləndə eləyəcək 32. Deməli, həll olan maddəmiz oldu 32 qram. İndi məhulda mis SO4-ün kütlə payını hesablayın. Bəs məhulumuz nə qədərdir? 150 ml su var idi qabda. Üzərinə də 50 qram maddə gəldi. Duzlu su, yəni kristal hidrat gəldi. Məhul oldu 200. İndi həll olan maddəmizin kütlə payı, yəni omega bərabər olacaq. Sürətdə həll olan maddə, yəni 32. Məxrəci məhulun kütləsi 200. Vurulsun 100%. 100-lər gedəndə 32-ni 2-yə böləndə eləyəcək 16%. Cavabımız olacaq 16. Eynilə, yox, 134-cü sual ondan deyil, fərqli sualdır. Deməli, 134-cü sualda nə deyir? Yodun spirtdə tam həll olması zamanı alınan məhulda onun kütlə payını hesablayın. Yodun spirtdə həll olması. Deməli, yod burada həll olan maddədir. Spirt isə həll edicidir. Yəni, normalda məsələlərin çoxunda duzla su deyir, duz həll olan maddə olur, su da həll edici olur. Burada yod spirtdə həll olunur. Yod həll olan maddədir, spirtdə həll edicidir. 2 qram yod, yəni bizim həll olan maddəmiz, MX-imiz olacaq ki, bəs həll edici, həll edicini bizə milli ilə verib. Bu, bunun həcmidir. V bərabərdir 60 milli. Və bizə ronu da qeyd edibdir 0,8. Həll edicimizin kütləsi lazımdır bizə. Yazıram M, həll edici, qısaca olaraq, bərabərdir ro V-yə. Yerinə qoyaq, yəni 0,8 vurulsun 60. Yəni 60 burada normalda həll edicini qramla versəydi, biz deyərdik ki, hə, həll edicinin kütləsidir. İndi bizə həcmdən verib və kənarda da sıxılıq qeyd edib. Deməli, bu da nəyə bərabər olacaq? 48-ə. Deməli, həll edicimizin kütləsi 48-dir. İndi məhulda kütlə payını tapanda omega bərabər sürətdə həll olan maddəmiz, yəni 2. Məxrəci həll olan maddə ilə həll edicinin cəmi 2 üstə gəl 48. Vurulsun 100-ə.
da beraber olacak. 2'ni bölür 50'ye. Vuruq 100'ə. Deliyəcək 4%. Deməli 134-cü sualda cavabımız oldu 4%. 135-ci sual. Deməli 135-ci sualı biz burada deyir 40%-də deyir. A-nın məlum 40% olarsa A-nı müəyyən edin. Həm düsturla yaza bilərik, həm də belə normal hesablamalarımızla yazmaq olar. Düsturla yazsaq, alınan məhlul 40%-dir, yəni omega son 40%-dir. Burada da qeyd edirəm ki, 200 qram 25%-dir duz məhlulu, yəni M1-imiz 200 idi, omega 1-imiz 25% idi. Və A qram duz əlavə olunur. A burada M2-imizdir. Duz əlavə olanda yadınızda qalsın. Əgər məhlula həlulan maddə əlavə olunursa, onun faizi, yəni bizim omega 2-miz 100% olacaq. Həlulan maddənin faizi 100% saf maddədə. Amma məhlula su əlavə olanda suyun faizi 0 olur. İndi burada A qram duz həlulan maddə olduğuna görə biz omega 2-ni 100 götürəcək. İndi qoyaq yerinə düstur necədə omega son bərabərdir. M1 omega 1 üstə gəl, M2 omega 2, məxrəcdə də M1 üstə gəl, M2. Yəni 40 bərabərdir. M1 omega 1, yəni 200 vurulsun 25. Yəni 5000 vurdum artıq 5000 üstə gəl M2 vurulsun omega 2 M2-miz A-dır elə A saxlayaq omega 2-miz də 100-dür olacaq 100 A məxrəcdə də M1 ilə M2-nin cəmi yəni 200 ilə M2-nin cəmi yəni A-nın cəmi 2 üstə gəl A belə həll olmadı A-da deməli burada biz nə eləyəcəyik sadələşdirsək olacaq sürətdə 5000 sürəti olduğu kimi yazaq üstə gəlir 100 A bərabərdir 40 məxrəcə vursaq 8000 üstə gəl 40 A 100 A'dan 40 A'nın çıxanda 60 A bərabərdir 8000-dən 5000 çıxanda 3000 A da bərabərdir eləyəcək 50 deməli A'mız olar 50 Yəni, düsturda yerinə qoyduq, aldıq. Bəs başqa cür necə eləmək olar? Adi hesablamalarına 225%-ni taparıq. Elə ikinci sulanda yazaq. Deməli, ikinci sul. Əvvəlcə 225%-ni tapırıq. 200 vururuq, 25-ə bölürük 100-ə. 50 qram bizim duzumuz var. A qramda duz gələcək indi. Deyir, axırda da məhul olur 40%. Onda yazaraq ki, artıq 40 bərabərdir. Duzumuz 50 qram idi. A qramda gəldi. Duzun yerinə 50 üstə gəl A yazarım. Təkcə 50 deyil. Artıq A da var içində. 50 üstə gəl A. Məhulumuz 200 idi. O A qram məhulu da artırır da. Məhula da gəlir A. Vurulsun 100-ə. Yəni, sürətdə həll olmadı. Məxrəzi məhulu vurulsun 100%. Yəni, ayda amiqanı üstürür da. Buradan da deməli... Belə eləyək də, ixtisar aparsaq, ixtisar aparmaq, elə 100-ü məsəl üçün 0-ları ata bilərik, 0-ları atsaq, onu vuraraq məxrəcə. Onlar 50 yox, onlar 500, üstə gəl 10A, 4-də vursaq məxrəcə 800, üstə gəl 4A. 10A-dan 4A-nın çıxanda 6A bərabərdir, 800-dən də 500-ün çıxanda 300, A da bərabərdir 50, yəni belə də yazmaq olar. Həmin şeydir də, yəni istəyəndən hazır düsturda da qoyaraq. Bu da yenə də düstura gəlir, amma biri var məhulların qarışdırılması düsturundan yazılıb, biri var belə. Sonra 136-cı suala baxaq. Deyir, məhulla A qramuz əlavə etdikdə yenə həminki sualdandır. İndi hansı suna yazaq? Elə ikinci suna. 136-cı sual. Məhulda 200 qram 25%, 200-ün 25%-ini tapırıq. Vuruq 25-ə bölür 100, 50 qram duz var. 50 qram duz var və A qram duz əlavə olanda 50 üstə gəl A olacaq. Və bizim məhlulumuz da, deməli, M məhlul bərabər olacaq. 200 qram var idi. A qram da əlavə olanda 200 üstə gəl A olacaq məhlul. İndi omega 50%-li məhlul alınsa, yəni 50 bərabərdir. Qoyaq yerinə. Duz olacaq 50 var idi, A da gəldi, oldu 50 üstə gəl A. Məhlul da ki, 200 üstə gəl A. Vurulsun 100%-ə. Anı biraz səliqəli yazaq. Aha. İndi əliyinə 100-i ixtisar apara bilərik. 50-yə burada 1 qalacaq, burada 2. 2-ni vuraq məxrəcə, daha doğru sürətə. 2-ni vuranda sürətə olacaq. 50-ni 2-yə vuranda 100, üstə gəlir. 2-ni A-ya vuranda 2A. 1-i də vuraq məxrəcə, yəni 200
Üstəgəl A. 2A'dan bir dənə A'nı çıxanda A'nı səliqəyə yazan. 2A'dan A'nı çıxanda qalacaq A. 200 dənə 100-ün çıxanda 100. Deməli burada da A bərabər olacaq. Nəyə? 100-ə. Cavabımız olacaq 100. ...137. sual. Xörək duzu məhlulun kütləsi 2. Sonra deyir ki, məhlulda həlledicinin yarısını buxarlandırdıqdan sonra həlledicinin, yəni duzdan su məhlulusu, məsələn suyun, suyun yarısını buxarlandırdıqdan sonra məhlulun kütləsi olub Y, məhlulun qatılığı da olub 20%. Deməli, məhlulun kütləsi Y-dir. Qatılığı da 20%-dir. Nə qədər həll olan maddə var burada? M, 2... Sual nömrəsini yazıq. 137-ci sual. Deməli, M məhlul yazıram. M məhlul hal-hazırda Y-dir. M məhlul 2 yazıram buna. Çünki su buxarlanandan sonra olan məhluldur bu M məhlul. Onda MX-imiz olacaq. Y-in 20%-i. MX nə indi? Daha doğrusu, hə də MX həll olmadı. MX-imiz olacaq məhlulun 20%-i. Yəni, Y-i vuraraq 20-yə, bölərik 100-ə. Bərabərlik qaldı yuxarıda. Bu da olacaq nə? 0,2Y. Bu həll olan maddəmizdir. Onda su nə qədər olar? M su bərabər olar. Məhluldan, Y-dən 0,2Y-i çıxarıq həll olan maddəni. Eləyər 0,8Y. Deməli, bir də deyək. Məhlulun kütləsi Y, içində həll olan maddə faizi 20% isə Y-in 20%-ını tapırıq. Həll olan maddə olur 0,2Y. İmumi məhluldan, Y-dən də 0,2Y-ni çıxırıq, qalır 0,8Y su. Bizə nə dedi? Deyir, məhlulda həlledicinin deməli, yarısının buxarlandırıldıqdan sonra. Deməli, bu həlledici su, yarısı buxarlandıqdan sonra 0,8Y-dir. Bəs yaxşı, bu yarısı gətirib yarı təzədən özü qədər. Yəni, gedibdir, yarısı gedib, yarısı qalıbdır. Məsələn, 10 qram su varsa, 5-i gedib, 5-i qalıb. Bir yerdə qalan 5-dirsə, indi 5-i də üstünə gəlsək, əvvəl kim olar da? Yəni, 0,8Y hal-hazırda su varsa, deməli, 0,8Y su gəlsək, əvvəlki məhlulu almış olarıq. Onda bizim əvvəlki məhlulumuz X nəyə bərabər olacaq? X bərabər olacaq. İndiki məhlul Y-dən 0,8Y-də artığına. Yəni, ondan yarımçıq su buxaranmışdı, qaytar belə bir qoyduq. Yerinə onda məhul oldu, x bərabər oldu, y-nin 0,8y-in cəmi, yəni başqa sözlə desək, bunların cəmi 1,8y-ə. Artıq bizim x-imiz 1,8y-dir, y-imiz də ki, y-dir. Bizdən də x-dən y-in nisbətini soruşur. Necə olacaq? Yazarıq x bölünsün y bərabərdir. Elə kəsr şəklində yazdım. 1,8y qoyuram x-in yerinə, y-in yerinə də y qoyuram, y-lər ixtisar gedəndə elə cavabımız olacaq 1,8. 138-ci suala baxaq. Deməli, burada başlanğıc məhlulun qatılığı 20%-dir. Həll olunmuş maddənin başlanğıc məhlulda kütləsi 40 qramdır. Başlanğıc məhlulda həll olunan maddənin kütləsi 40 qramdır. Yəni, biz gəlin məhlulu bir dənə tapaq. 20%-dir deyir. Məhlulun qatılığı 20%-dir. Və həll olan maddənin kütləsi də 40 qramdır. Yəni, bu 20% onsuz da həll olan maddəni göstərir də 20% 40 qramdır. Bəs məhlul özü bütövlükdə 100%. 100% nə qədər olar? Elə M məhlul. M məhlul. Aha. M məhlul da bərabər olacaq. 5 dəfə artıq. 5-i 40-a vuranda 200. Məhlulumuz olar 200. Yəni, deyir ki, başlanğıc məhlula əlavə edilən həll olan maddənin kütləsi 50. Deməli, əvvəl 40 var idi. 50 qram da əlavə olunur. Bizim MX-imiz ümumilikdə olacaq 40 qram var idi. 50 qram da əlavə olundu. Oldu 90 qram. Həll olan maddəmiz oldu 90. Məhlulumuz nə qədər olar? Buna məhlul 1 yazıram bayaq üçün. İndi məhlul 2 olacaq. 200 var idi. 50 qram da əlavə olanda olacaq 250. İndi gəlin omeqanı hesablayaq. Anla məhlulun qatılığını soruşur. Deməli, omega bərabər olar. Sürətdə həll olan maddə, yəni 90 artıq gələndən sonra yekun. Məxrəcdə ümumi artmış məhlulumuz, yəni 250 vurulsun 100%. 256 deyil, bu 250-dir. Deməli, burada da 0-ları açsaq. 125-ə bölünür 4. 9-da 4-ə vuranda eləyəcək 36.
Deməli bizim alma məhlumuzun faizi qatılığı, yəni 36 olar. Növbət suallar keçək. 139-cu sual. 10 mol su ilə 10 mol X maddəsi qarışdırıldıqda kütlə payı 70% olan məhlul əmələ gəlir. X maddəsinin X molekul kütləsini hesablayın. Deməli 10 mol su deyirsə, bizim suyumuz nə qədər olar? M su bərabərdir. Onu vurarıq suyun X molekul kütləsi 18-ə, yəni olar 180 qram. Suyumuz oldu 180 qram. M2 həll olan maddəmiz məlum deyil axı. Elə X-dir, X götürək. 10 mol deyəndə ona da vuraq olsun 12. Hə, indi qarışdıranda kütlə payı omega-da olubdu 70%. İndi omega-nın üstü necədir? Omega bərabərdir sürətdə M2, məxrəc M2 üstə gələn su vurulsun 100%-ə. Qoyaq yerinə omega bərabərdir M2-nin yerinə yazıram 12, məxrəcdə M2-dən M suyun cəmi. Yəni 12-sindən 180-in cəmi vurulsun 100-ə. Bizə omega-nı verir, baxın, kütlə payı 70% olarsa, omega-nı silib yerinə 70 yazıram. 70 bərabərdir. Yəni hesablayaq. Sıfırların birini atıq heç olmasa. Deməli, onu sürətdə 12-sə vuranda, 100 sıfır getdi, 10 qaldı. Onu 12-sə vuranda olacaq 102. 7-də məxrəcə vuraq. 7-də məxrəcə vuranda olacaq 70. 72 üstə gəl. 7-ni vuraq 18-ə. Deməli 18-i 7-yə vursaq 70-in üstünə gəlir 56, 126, yanında 0. 1260 olacaq bu da. Aha, 100x-dən 72-sini çıxanda eləyəcək 32 bərabərdir 1260-a. X də bərabər 0-a atsaq 126-nı 3-ə böləndə 42. 42 eləyər. Deməli, cavabımız ilə X-in nisbi molekul kütləsini soruşur da. X maddəsi nə tapmışıqsa elə bu maddəmizin nisbi molekul kütləsidir. Cavabımız olacaq 42. Sonra eyni ilə elə 140-cı sualda belədir. Mən 140-da da 5 mol su deyirsə, M suyumuz bərabərdir. 5-i vuraq suyun nisbi molekul kütləsindən 18-ə. Eləyəcək 90 qram. MX-imiz də bərabər olacaq. 5 mol X-də elə 5X götürək. X-in kütləsini X götürük. Molekul kütləsini 5-ə də vururuq moluna. Olur 5X. Omega da 60%-dir. İndi 60 bərabərdir. Sürətdə həll olan maddə 5X. Məxrəcdə həll olan maddə ilə suyun cəmi. Yəni 5X üstə gəl 90. Vurulsun 100-ə. Burada yenə sıfırları atsaq. Onu da vursaq sürətdə. 5X ona vuranda 52. Bərabərdir. 6-nı vuraq məxrəcə. 6-nı 5x-ə vuranda 32. 6-nı 90-a vuranda 540. 30-dan 50x-dən 32-sini çıxanda 22 bərabərdir 540-a. X də bərabər 0-a getsə 54-2 bölündə 27. Deməli, cavabımız olacaq 27. 141-ci suala baxaq. Deməli, burada deyir ki, 200 qram 50% kalinitrat məhluluna 100 qram kalinitrat əlavə edilmişdir. Məhlulun qatılığının yenidən 50% olması üçün bu məhluluna neçə qram su əlavə edilməlidir? Məhlula maddə əlavə olunub, hətta su da əlavə olunub ki, 50% olub. Deməli, bizim M1-imiz olsun 200, omega-1-imiz olsun 50, M2-imiz olsun 100. Bayaq da qeyd elədim, həlula maddə əlavə olunanda onun faizi 100 olur, omega-2-imiz olacaq 100. İndi deyir ki, 100 qram kalinitrat əlavə edin. Məhlulun qatılığının yenidə 50% olması üçün neçə qram su əlavə edilməlidir? Su da əlavə olunanda götürülən suyu M3-ümüzü ilə X götürək. Onun faizi də, suyun da faizi su əlavə olunanda 0 olur. Omega-3-ümüz də olsun 0. İndi gəlin məhlulların qarışdırması düstur var. Omega son. Bərabərdir. M1, omega-1 üstə gəl. M2, omega-2. 3 dənəsə M3, omega-3. Məxrəzədə M-lərin cəmi. M1 üstə gəl. M2 üstə gəl. M3. M3. Aha. Və deyir, yenidən 50% olmaq üçün. Demək, 50 var artıq. 50 bərabərdir. Sonda 50 olubdur.
Qoyaq yerinə 200 olsun 50, 250, yəni M1 omega 1-in yerinə qoyuram da yazmışam üstlərinə qeyd etmişəm. 250-yə vuranda olacaq 10.000. 10.000 üstə gəl M2 omega 2 100-ü vuraram 100-ə bu da eləyər 10.000. M3 omega 3 x-i də 0-a vuranda artıq olacaq 0. Üstə gəl x-i 0-a vuranda M3 omega 3 0 olacaq da yazmıram onu. Məxrəzi də M-lərin cəmi, yəni 200 üstə gəl 100, M1-dən M2-nin qiymətləri 200, 100, yəni 300. Bir də üstə gəl M3-ümüz də x-dir. Üçünü də topladıq da. Buradan deməli 10.000-dən 10.000-in cəmi olacaq 20.000. 20.000 bərabərdə 50 ilə vuran məxrəcə. 50-ni 300-ə vuranda 15.000. Üstə gəl 52. Buradan da 50x bərabər olacaq. 20.000-dən 15.000 çıxanda 5.000-ə. 5.000 x də bərabər olacaq 100-ə. Deməli cavabımız oldu 100. İndi biz bunu bir dənə məsələn şərtinə fikir verin. 200 qram 50% karbonhidrat məhluluna 100 qram karbonhidrat əlavə edilmişdir. Məhlulun əlbəttə ki 100 qram karbonhidrat əlavə olanda faiz 50%-dən qalxacaq. Amma deyir məhlulun qatılığının yenidən 50% olması üçün məhluluna neçə qram su əlavə edilməlidir? Elə 100 qram maddə əlavə olunub qalxanda 100 qram da su əlavə eləsə özü qədər təzədən 50% düşər əvvəlki faizinə. Yəni cavabımız da 100 oldu. Bunu şifahi də belə bilmək olar. Amma bu da hesablamalarındandır. Onda 142-ci sualda da 120 qram 50%-dir karbonhidrat məhluluna 60 qram su əlavə edilmişdir. Onda əlbəttə ki 50-dən düşəcək aşağı faiz. Təzədən deyir məhlulun qatılığının yenidən 50% olması üçün məhluluna neçə qram karbonhidrat əlavə edilməlidir? Elə 60 qram da maddə əlavə eləsə təzədən 50% olar. Yəni indi başqa cür düstura necə yazarıq? Yenə bu düsturla qeyd eləyərik. Yazıram üstlərinə M1-imiz 120-dir, omega 1-imiz 50-dir. M2-miz 60 qramda su əlavə olanda omega 2-miz 0 olacaq. Suyun faizi 0-dir. İndi təzədən 50% olması üçün maddə əlavə olunursa karbonhidrat. M3-ümüz elə x götürək. Omega 3-ümüzü 100 götürəcək. Niyə? Maddə əlavə olunanda maddə faizi 100-dir. Su əlavə olunur 0-dir. Hə, indi qoyaq düsturda yerinə. Yenə bu düsturda bir də aşağını siləyim. Aha, yazarıq ki biz omega son artıq 50% olubdur da. Yəni 50 var. 50 bərabərdir. Qoyaq yerinə. M1 omega 1 120-ni 50-yə vuraraq. 120-ni 5-ə 12-ni 5-ə 60, yəni 6000. Üstə gəl. 60 vurulsun 0 da, yəni elə 0. Onu yazmıram. Sonra da üstə gəl M3 omega 3, yəni 100x vuranda 102. Məxrəcdə də M-lərin cəmi 120, 60, bir də 2. 120 üstə 60, 180, 180, üstə gəl 2, belə yazarıq. Sürəti olduğu kimi yazıram 6000, üstə gəl 102, bərabərdir. 50-ni vuraq məxrəcə. 5-i 18-ə vuranda eləyəcək 90, yanda 2, 0, 9000. Üstə gəl 52. 100x-də 50x-in çıxanda 50x qalacaq. 9000-dən də 6000-in çıxanda 3000 qalır. X-də bərabər 0-ların 1-nə asaq. 300-də 5-ə bölündə 60. Dedim mi, 60 qram ilə maddə əlavə olunmalıdır. Eyni təzdən 50% olması üçün. Yəni, cavabımız oldu 141-ci sualda 60. 141 yox, daha doğrusu, mən sualın nömrəsini dəyişməyi unutmuşam. Bu 142-ci sualdır. Yəni sonradan biz bunu eyni düstur eyni qaldı. Sonra aşağını silib düzəltdik də. Bu 142-ci sualdır. 141-ci sualın cavabını almışdıq bayaq. Elə 100 qram. Keçək 143-cü suala. Deyir qrafikdə XY duzunun 100 ml suda həll olunmasının temperaturda hansılığı verilmişdir. Qrafikin başında yazıb da qram X qram ölçüsünün 100 ml HCU. Yəni 100 ml suda həll olunan qramlardır bunlar. İndi deyir 200 ml suda 40 qram XY duzu həll edilmişdir. Bu məhlulu 30 dərəcə Selsiyə doymuş hala keçirmək üçün minimum neçə qram duz həll edilməlidir. Deməli bu qrafik 100 qrama uyğundur da yəni. 30 dərəcə deyəndə 30 dərəcədə baxırıq ki nə qədər həll olunubdur. 30 qram maddə həll olunub. Biz tənasüb belə qurarıq ki 100 qramda 30 qram maddə həll olunub. 30 dərəcə üçün deyirik də. 100 qramda 30 qram maddə həll olunub. 100 qram suda yəni 30 qram maddə həll olunub. Bizim də 200 ml suyumuz var. 200 ml suda nə qədər maddə həll olunur? 2. X-də bərabərdir 2 dəfə artıq 60. Deməli 60 qram maddə həll olunmalıdır. Doymuş hala gəlməsi üçün.
Bu da deyir 200 ml suda 40 gram iksigrik duzu həll edilmişdir. Yəni doymuş hala kesmək üçün minimum neçə qram da həll edilməlidir. Normalda yəni 60 qram həll edilməlidir doymuş hala yemək üçün. Bu da 40-ı həll edilibdir deyir. Nə qədər çatışmır? Yəni 60-dan da 40-ın çıxırıq. Deməli hələ 20 qram maddə həll edilməlidir. Əlavə edilməlidir. Yəni cavabımız olacaq 20. 144-cü sual. 300 qram 40% məhlul üzərinə su əlavə edilir. Sonra deyir M-i hesablayın. Yəni nə qədər su əlavə olunur onu hesablayaq. Burada M1-imiz 300-dür, omega-1-imiz 40%-dir. Biz görürük ki, əlavə olan suyun miqdarı M, yəni M2-imiz M-dir. Və su əlavə olandan sonra faiz düşüb 30-a. Omega sonumuz bərabərdir 30-a. Artıq 30% məhlul alınıb su əlavə olunan sonra. Onda düsturumuz necədir bizim? Omega son bərabərdir M1 omega 1 üstə gəl. M2 omega 2 məxrəzdə M1 üstə gəl M2. Gəl indi omega sonun yerinə qoyaq 30. 30-a düşüb. Baxaq su əlavə olunan sonra qrafikdə görürük ki faiz düşüb 30-a. 40-dan 30-a düşüb. 40 idi omega 1. Olub 30. Yazarıq 30 bərabərdir. M1 omega 1 yəni 300 vurulsun 40. Yerinə qoyuruq. Yəni 12.000. 12.000 üstə gəl. Su əlavə olanda suyun kütləsi indi M2-dir. Bildik onu. Amma su əlavə olanda suyun faizi 0% daxı. Yəni bizim omega 2-miz 0% olacaq. Onda M2 omega 2 deyəndə M2-ni 0-a vuranda oldu 0. Məxrəzdə də M-lərin cəmi, yəni 300-lə əlavə olunan kütlə M2-nin, yəni M2 deyəndə M-in cəmi. Belə bir deməli, münasibət alaraq buradan da hesablasaq, sürətli ilə 12.000-dir, 12.000, üstünə 0 gəldi, 12.000 bərabərdir. 30-u vurarıq məxrəcə. 30-300-ə vuranda 9.000, üstə gəl 30-ə vuranda 30-ə. Buradan da 30-ə bərabər olacaq. 12.000-dən 9.000 çıxanda, yəni 3.000, M də bərabərdir 100-ə. Deməli, 144-cü sualın cavabı olacaq 100. 145-ci sual yenə eyni ilə bax, deməli belədir. Burada da M1-imiz 300, omega-1-imiz 40%-dir. Artıq 10% alınıbsa bu omega sonumuzdur bizim. M əlavə olan suyun kütləsi M2-imiz M-dir. Omega-2-imiz də su əlavə olunsa 0%-dir. İndi gəlin bu düsturda qoyaq yerinə. 145-ci sual olaraq yazaraq ki, omega son artıq 10 olubdur. 10 bərabərdir. M1 omega 1. Yəni 300 vurulsun 40. Yəni 12.000. Üstə gəl M2 omega 2. M2 M-dir. Omega 2 0-dır. M-də 0-a vurdu. 0. Məxrəci M1 ilə M2-nin cəmi. Yəni 300 ilə M-in cəmi. M-in. Buradan da 12.000 bərabər olacaq. Onu vuraq məxrəcə. Olacaq 3.000. Üstə gəl 10M. Buradan 10M bərabərdir. 12.000-dən 3.000 çıxanda 9.000. M də bərabərdir 900-ə. Cavabımız olacaq 900. 146-cı suala baxaq. Deyir, XY və Z qablarındakı məhlulların qarışdırılması ilə alınan məhlulların qatılıqları arasında uyğunluğu müəyyən edin. Hə, biz burada nə görürük? Görürük ki, M qram. Deməli, 3 məhlulun. 3-ünün də kütləsi M-dir. Yəni, bərabərdir. Mən də bayaq dediyim kimi məhlulları qarışdıranda, əgər kütlələr bərabərdirsə, yekündə aldığımız kütlə payı, o götürülən məhlulların kütlə paylarının ədəd ortası olacaq. Yəni, birinci bizə nə veribdir? Yəni, bizdən nəyi soruşur? 146-cı sualda. Deməli, birinci. Verib x üstə gəl y. Yəni, x ilə y olan məhlul bir-birindən qarışdırılsa, onda omega neçə olar? Deməli, omega son burada olar. X ilə y-in 20 ilə 30-un ədəd ortası. 20 üstə gəl 30. Bölünsün 2. Yəni, 50-də 2-yə böləndə 25%. Yəni, birinci 25, 1-ə D uyğun gələcək. Keçək ikinciyə. İkincidə x üstə gəl z. Onda burada x ilə z. Yəni, biri 20-də, biri 40-da. Omega son olacaq. 20 ilə 40-ın cəmi yarısı, yəni ədəd ortası. 60-də 2-yə böləndə 30. İkinci olacaq A variantı. Birinci D-dir. D-ni yaxşı yazaq. Birinci D, ikinci A, üçüncü də Y-lə Z deyir.
Y üstə gəl Z. Y deməli 30-dur, Z də 40-dır. Yəni 30 ilə 40-ın ədəd ortası. 72, 35. 35 də olacaq C variantı. Deməli 3-ə də C uyğundur. 1-də 2A, 3C. Eyni ilə 147-də də. Birinci x ilə y-in cəmi, yəni bu qarşıdırmasına alınan faizi soruşur. 10 ilə 30-un ədəd ortasını taparaq. Yəni birinci də yazaq onu da buradan. Deməli birinci 10 üstə gəl 30 bölünsün 2. Yəni 42-yə böləndə 20. Birinciyə C uyğun gələr. Deməli düz hesabladıq mı? X ilə y 10 ilə 30 cəmi olacaq 40. Yəni tələsərim də. Deməli 40, 40-ı da 2-yə böləndə elədi 20. Aha, 1-ə uyğun gələcək C. Sonra ikinci də X ilə Z. X ilə Z X 10-dur. Z də 40-dır. Ədəd ortası. 10 üstünə 40 gələndə 50, 50-ni 2-yə böləndə 25. İkinciyə D uyğun gələcək. Üçüncü. Y ilə Z. 30 ilə 40 yəni. 30-un üstünə 40 gələrik, bölərik 2-yə. 70-i də 2-yə bölən 35. 35 bu da A uyğun gələcək. 148-ci sual. Deməli, deyir, uyğunluğu müəyyən edir. Məhullar verib də həll olan maddənin kütləsi qramla. Deməli, hər birində uyğun məhlulun, yəni faizini tapsaq, göstərilən faizin həll olan maddənin kütləsini taparıq. Yəni, birinci də 200-ün 20 faizini tapaq. 200-ü vuraq 20-yə bölək 100-ə. Eləyəcək 40 qram. Deməli, birinci uyğun gələcək Y. İkinci. 250-nin 10 faizini taparıq. 250-ni vurarıq 10-a bölərik 100-ə. Bu da eləyəcək 25 faiz. Yəni, ikinciyə B uyğun gələcək. Üçüncü. 150-nin 30 faizi. 150-ni vurarıq 30-a bölərik 100-ə. Eləyəcək 45 faiz. A. Üçüncüyə də A uyğundur. Deməli, 1-ə Y, 2-ə B, 3-ə də A. 149-cu sual. Uyğunluğu müəyyən edin. 20 dərəcə Selsiyusda maddənin həll olunma əmsalı və də doymuş məhlulda olan həll olunma maddənin kütlə payı. Yəni bu isə omeqadır. Omeqanı verib. Burada da KH-dır. Uyğunlaşdırmalıyıq biz. Deməli, əvvəlcə KH-la omeqa arasında bir asılılıq var, düstur var, yəni. İki cür düstur var. Yəni istəsək omega bərabərdir. Birinci KH yazırım. KH bərabərdir. Omega bölünsün. 100 çıxılsın. Omega vurulsun 1000. Bu düsturdan taparıq. Yerinə qoyaraq omeganın qiymətlərinə görə KH nesi alırıq. Onda A, B, C, D, Y. 5 dənə variant bir-bir yoxlayıb uyğunlaşdırarıq. Bir-bir KH-dan. Və yaxud omega bərabərdir. KH bölünsün. 1000 üstə gəl KH. Rusun 100. Bu düsturda, yəni KH-ın qiymətini yerinə qoyub omeqaların uyğun olaraq taparaq. Məncə, yəni altta yazdığımdan işləsək, 3 dənə gediş gedərik də 3-ünü hesablayarıq. 3 KH taparıq, uyğunlaşdıraraq. 3 omeqa taparıq daha doğrusu, yəni 3 KH-ımız var. İndi qoyaq yerinə, omeqa bərabər olacaq birincidə. KH-ımız 1000-dirsə, olacaq 1000, bölünsün 1000 üstə gəl 1000, yəni 2000. Rusun 100-ə. Minlər xısarı gedəndə 102-yə böləndə 50. Birinci olacaq 50. Yəni 1-ə C uyğun gələcək. Sonra ikinci də eyni qaydada omega bərabərdir. 1500 bölünsün. 1000 üstə gəl 1500. Yəni 2500. Vurulsun 100-ə. Deməli 0-lar getsə 125-ə böləndə 4. 15-də 4-ə vuranda 60. İkinciyə B uyğun gələcək. Üçüncü. Üçüncüdə omega bərabərdir. 250 bölünsün, 1000 üstə gəl 250, yəni 1250 vurulsun 100%-ə. 250-yə xısarı getsə 5-də 1 qalır, 5-ə böləndə 20. 3-ə də A uyğun gəlir. Yüz əllinci sual. Deyir, hazırlanan məhlul, bir də omeqaları.
verip kənarda hər bir məhuldan omeqanı 2 lap ayını hesablayıb uyğunlaşdırmalıyıq. Deməli A variantında olacaq omega bərabərdir. Sürətdə duzun kütləsi, yəni 20, məxrəcdə duzla suyun cəmi, yəni 180 qram su var, 20 qram duz var. Bunların cəmi 200, rusun 100-ə. Bu deyəcək 10%. Deməli birinci 10 oldu. Yəni 10 da 3-cüdə də axı 3-ə A. 3-ə A uyğun gələcək. Sonra keçək B variantı. Deməli omega bərabər olacaq 60 qram duz var. 60-ı bölək 140-ın 60-ın cəminən, yəni 200-ə, bırak 100-ə. 100-lər gedəndə 62-yə böləndə 30. İkinciyə B uyğun gələcək. C-ni hesablayaq. Omega bərabərdir. Yenə 60 qram duz. 60-ın 240-ın cəmi 300 qram məhlul. Vurulsun 100-ə. Bu da eləyəcək. 63-ə böləndə 20. Yəni birinciyə uyğun gələcək. Birinciyə C variantı. Sonra D variantında yoxlayaq. Omega bərabərdir. 30 qram duz, 30 bölünsün, 70 ilə 30-un cəmi, yəni 100, vurulsun 100. 100-lər gedir, 30 qalacaq, yəni ikinciyə həm də D uyğun gələcək, 2-yə həm B, həm də D. Sonra yeni də yoxlayaq, omega bərabərdir, 40 qram duz var, məhulda 360-dan 40-ın cəmi 400, vurulsun 100. Bu da eləyəcək 10, yəni 3-ə, 3-ə həm də A, həm də Y, A-Y. 151-ci sual. Uyğunluğu müəyyən edin. 200 qram 20% məhluldur. Deyir, 200 qram su əlavə olunur. Sonra da 100 qram su buxarlanır. Bunları bir-bir eləyək. Görək anda kilo payı necə dəyişəcək. Deməli, 151-ci sual. Əvvəlcə 200 qram 20% məhlulda. Nə qədər duz, nə qədər su var? Gəlin onu tapaq. 200-in 20%-ini tapsaq, vırsaq 20-yə bölsək 100-ə 40 qram duz var. 40 qram duz. 200-dən də 40-ın çıxanda 160 qram da su var. Bu, əvvəlcə ilki məhuldadır. Bu, veriləndə yəni. İndi birinci nə baş verir? 200 qram su əlavə olunur. Onda omeqanı tapaq. Omega bərabər duzumuz olduğu kimi 40 qalacaq. Məhulumuz da 200 idi. 200 qram da su əlavə olunanda məhulumuzun üstünə gələcək də. Vurulsun 100-ə. Və yaxud ayrı-ayrılıqda 160-ın üstünə 200 gələrəm, 360 eləyər. Duzla da 40-la 360-ını toplayarım. İndi məhlul 400 eləyər məxrəcdə. Həmin şeydir. Buradan da bərabər olacaq. Deməli 40-ı bölərik 400-ə, vurarıq 100-ə. Bu da 10% eləyər. Birinciyə 10% uyğundur. Biri A uyğundur. A. A keçək. İkincini yoxlayaq. 100 qram su buxarlandırılır deyir. Deməli bizim nə qədər suyumuz vardı? Yəni, su ayrıca bizə lazım deyil. 160 qram su vardı, 100 qram gedində 60 qalacaq. Məhul da 40-dan 60-ın cəmi 100 edir. Ya da ümumi məhuldan çıxaq deyil. 200 qram məhulumuz var, 100 qram su buxarlanında 200-dən 100-ün çıxaq, məhulumuz qalsın 100. Bizim 200 qram məhulumuz yox idi. Demək, ikinci üçün belə yazar. Omega bərabər duz dəyişmir. Duz elə 40 qram qalır. Əgər 100 qram su buxarlanırsa, 200-dən 100-ün çıxanda məhulumuz 100 qalır. Vurulsun 100%. Bu da eləyəcək 40. Yəni D variantı. İkinciyə D uyğun gələcək. Üçüncü 120 qram duz əlavə olunur. Omega bərabərdir. 40 qramımız var idi. 120 qram da duz gəldi. Məhul da 200 idi. 120 qram da gəldi üstünə. Məhul da artırdı. Vurulsun 100%. Bu da bərabərdir. Sürətdə 40-la 120 cəmi 160. Məxrəcdə də 320. Vurulsun 100-ə. 2-yi bu da eləyəcək 50%. 50, 3-ə də deməli Y uyğun gələcək.